Salam, hər vaxtınız xeyir. Bugün Pixel Lab proqramı ilə tanış olacağıq. Bu proqram köhnə şəkillərin bərpa olunmasına, rəngi olmayan, yəni ağ-qara şəkillərin bərpa olunmasına köməkli edən bir proqramdır. Proqramı Play Store-dan endirmək üçün Pixel Lab sözünü yazırıq və yuxarıda gördüyünüz proqramı endiririk. Məndə endirilmiş vəziyyətdədir. Proqramı açırıq. Proqramı açdıqdan sonra burada məsələn colorize hissəsində şəkilləri rəngləndirmək üçün describe hissəsində isə sol tərəfdə aşağı hissədə gördüyünüz kimi baxın şəkil keyfiyyətsizdir. Əzik şəkillərdir. Onları bərpa edir, sonra isə rəngi. Colorize hissəsinə daxil oluruq. Qalereyadan hər hansı bir köhnə şəkil seçirik. Məsələn bu şəkili seçirəm mən. Gözləyirik və baxırıq. Şəkil əvvəl rəngsiz formadaydı, sonra isə rəngli formaya çevrildi və həmçinin baxın. Burada şəkilə baxın, rəngsiz formada olan şəkildə piksellər açıq aydın görünür, amma rəngli formada olan şəkillərdə isə piksellər tamamilə yox olub və şəkil normal bir hala çevrilib. Buradan sol yuxarı küncdə aşağı düşən ox işarəsinə sıxaraq və reklamdan sonra artıq şəkilimiz telefonun qalereyasına yüklənmiş vəziyyətdə olur. Sağ olun, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.